Açı, suyun gelin. Suyun gelin senin ya. Su gelmiyor. Ana, suyun gelin. Su gelmiyor hanım. Əmircan qəsəbəsi Cabir Əliyev küçəsinin sakinlərini bir il öncə müjdəliyiblər ki, onlara yeni su xətti çəkilir. Bundan sonra su ilə bağlı problem yaşamayacaqlar. Amma elə problem də bundan sonra başlayıb. Sakinlər deyirlər ki, əvvəllər daimi su gəlsə də, indi suyu pulla alırlar. Bu küçənin adı Cabir Əliyev küçəsidir. Amma bu küçənin əsl adı, mən sizə deyərdim ki, Susuzlar məhəlləsidir. Bu küçədə heç vaxt doyunca su görməmişik. Sakinlər suya olan ehtiyaclarını ödəmək üçün ya yaxınlıqdakı məktəbdən su daşıyırlar, ya da ciblərindən pul xərcləyib xüsusi maşınlarda su sifariş edirlər. Bu bilmirik ha vaxt gələcək. Bunu harada sən yesələ deyib gəlir, maşın elə bir həftədir gəlir, gəlib çıxır. Axşam mən işdən gəlmişəm, bir quruşka su tapmadım ki, mən bu əllərimi yuyum. Belə zülm olar. Su idarəsi yoxdur, yuxarıdır. O, villasını görsədirlə bir dənə çərözü elə Əmircan boydadır. Əmircan boyda onun çərözü var. Kimir? Nəsəhər o kimə bilir, deməli biz içə bilmirik. Oğlum vayinlidir, bu dəqiqə yapardılar. 5 günlük məzuniyyətə gəlmişdi, o içmə bilmədi heç. Əlini yumayan su tapmadı. Bizə sumuz budur. İçməyə də gedirik, alırız. Bütün günü motor düzəltdirim yalandan, o açıcam var, yoxdur. Kirəp almışıq, 30 manat verib almışıq. Litr 1 ton 10 manatdan satırlar. Maşın özü gəlmə getmək 30 manat əmələ gəlir. 2 ton su 30 manat əmələ gəlir. Saat 11-ə zəng gecə gözləmişik maşını. Su maşını, bizə su maşını lazım. Bizim kranımızdan su axmalıdır. Biz də həmən pulu veririk. Şəhərdə necə pul verirlər, biz də həmən pulu veririk ki, bizə su verin. Saatla verməyin. Bütün günü gecə də biz krantımıza səndə su gəlsin. Bir maşın su gətiriblər. O bir maşın suyu da bilmirik ki, biz neçə yerə böləyik. Burada hamı qırışdı bir-birinə, bir dənə o 1 ton suya görə. Yəni ki, cəmatı su çatmadı o bir maşın suyu. Sakinlər dəfələrlə Azər suya, günəşli su idarəsinə müraciət etsələr də hələ də çənləri boş, su kranları isə qupqurudur. Su yığmışam vedriyə, bax. Bunun ərzimi yuram. Bax, bu kondisionerin suyu. Gedirik, gəlirik, 5 dəfə getmişik. Soruşduq axırıncı gün dünənləri ki, su nə vaxt olacaq, deyir, hələ 15 gün olmayacaq. Rəis dedi ki, hələ 15 gün su olmayacaq. Biz nə edəyik 15 günü? Su da vermirlər. Dövlət bizə su ilə təmin etməlidir, eləmir. 2019-cu ildə Azər Su, Əmircan qəsəbəsinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması üçün Araz İnşaatçı MMC-yə 1 milyon manata yaxın vəsait verib. Layihə 2019-cu ilin dekabrında yekunlaşmalı idi. Amma hələ də Əmircan sakinləri susuzluqdan əziyyət çəkir. Azər Suyun mətbuat katibi Anar Cəbraillı ərazidə su probleminin olduğunu etiraf edir. O bildirir ki, sakinlərin suya olan ehtiyacını qarşılamaq üçün maşın ayrılıb. Buna görə də həmin əraziyə Suraxanı rayon su kanal idarəsindən maşın ayrılıb və maşından suyun verilişi təmin olunur. Bu sırf suya tələbatın artması ilə bağlıdır, bu havaların kəskinsizliklər keçməsi ilə bağlıdır. Temperatur bir balaca stabilləşən kimi artıq həmin ərazidə su almayan bütün evlər mərkəzləşmiş qaydada içməli suya təmin olunacaq. Yarım aydır bizi susuz qoyublar, bir adam bizdən üzr istəmir. Biz də pul veririk. Suyumuz pul verməyəndə suyumuzu kəsirlər. Amma indi kimi biz cəzalandıraq? Kimi cəzalandırırlar? Cəzasızlıqdır. 5 il əvvəl ayrılan 1 milyon manata yaxın vəsaitlə Əmircan qəsəbəsinin sakinləri 2019-cu ilin sonundan fasiləsiz su ilə təmin olunmalı idilər. Amma o pullar nəyə, necə xərclənib, bu barədə açıqlama yoxdur.